Rekorda başlayın. Recording. Hal-hazırda çəkir səhvləməmsə. Aha. Deməli, uşaqlar, menyu sətrini yaratmağı öyrənəcəyik. Necə eləyirik? Mən burada hazır VC School açmışam, VC School'u. Amma yenə də özümüz də yazacaq ki, səhvlərimizi görək, tətbiq eləyək. Siz də evdə tətbiq eləyərsiniz. Əsas məsələ, you cannot minimize zoom when you are recording this. Okay. Minimal eləyə bilmirik. Share screen eləyək. Okay. Deməli. Düşürəm mən biraz aşağı. Bunu biraz aşağı çəkim. Burada yenə bir dənə proyekt yaradacağım. Sizdə də olduğu kimi. Həmişə buna öyrəşim. Proyekt qoyaq. Adın deyirsən, keçən dəfə proyekt yaratmışdıq. Burada mən hələlik bir dənə indeks səhifəsi düzəltməyim kifayət eləyəcək. Sublime text. O qədər qarışıqdır ki, kimi hara atmışam, bilmirəm. Bu köhnə dərsimizdir. Qalsın, bir dənə əlavə yeni birini yaradaq. Dəfə bunu atıram proyektin içərisinə. Proyektə qovluğunu açdım, içinə girdim. Gözlə. Yox, proyekt açmalıyam. Proyekt haradadır, proyekt qovluğu. Yaratmaq mən bunu, hə? Bunu girdim, adım da qoydum. Hələlik menu.html qoyacağım. Çünki biz bugün menu düzətməklə məşğul olacaq. Save eləyirəm və görüm bu işləyir. Bəli, HTML işləyir. Bunu adım menu qoyuram. Mən link qoymayacağım bugünlük. Siz işləyəndə evdə linklə işləyərsiniz. İstəyirəm elə hazır bir dənə səhifə ilə işləyim. Deməli, uşaqlar, menyu sətirləri bilirsiniz nədir? Bu saytlarda olur ya, yuxarıda ana səhifə, nə bilim, məsələn, burada görürük, zoom falan, plan, kontakt, resurs. Belə bir menyu sətri yığmaqdan gedir söhbət. Bunu necə yığırlar? Yenə zövqdən asılı olaraq dəyişir. Amma standart peşəkar yanaşmada, yəni belə bir header deyə bir qovluq yaradırlar, daha doğrusu tag yaradırlar. Biz bilirik ki, bizim yaradığımız menyu sətir, başlıq sətirə aid olan bütün məlumatlar burada olacaq. Mən burada bir içərisində bir ul tagi. Yadızdadır, mən sizə bu ul tagini keçmişdim. İşarələnmiş siyahı göstərir, səhvələmirəm. İşarələnmiş siyahı göstərir. Onun da içərisində siyahını necə yazırdıq? Li teqlərinin içərisində, məsələn, yazıram menü, yazıram, məsələn, ana səhifə, sonra, misal üçün, nə olur başqa? Haqqımızda, sonra, nə olur? Li, əlaqə səhifəsi. Bəli, belə bir səhifə olur. Necə baxaq, görə biz nə yaratdıq, necə bir şey yaratdıq, menyuya baxaq. Bəli, ana səhifə haqqımızda əlaqə deyilən bir hissə yaratdıq. İndi mən bunlara müəyyən kodlar yazmaq istəyirəm ki, bunları, necə deyim, düzgün bir sətir halında dizayn eləmək istəyirəm. Yəni, dizayn sizin özünüzdən asılıdır. Mən burada VC School-un kodlarına baxacağım, elə işləyəcəm. Yəni, siz də eyni bu nəticəni almağa çalışacaq. Amma mən bunu sizə izah eləyə istəyirəm, göstərim. Birinci, başlayırıq öz header-imizdan. Header-a konkret kodlar veririk, kodlarımızı veririk. Mən dedim, axı, header-ı burada yaradacağım, sizin kimi link əlavə eləməyəcəm. Deməli, birinci, header-ın arxa fonunu təyin eləmək istəyirəm. Header-ın arxa fonu, arxa fon nə ilə yazılırdı? Background color. Arxa fon nə verək, məsələn? Yenə tutmuşuq bu green-dən Ramal'a görə. Ramal buradadır, yox, Ramal yoxdur burada. Ona görə green vermirik.
Mən black verəcəm. Arxa fon baxaq görək bizim arxa fon nə oldu. Arxa fon qap qara oldu. Çox qəşəng. Sonra gəlir. Font da elə bil qaradı deyə. Hə, o heç font da qaradı deyənə, hə, qara görsənir o. O problem deyil, biz onu sonra düzəldəcəyik. İyi gəlirik ullara. Ul və lilərə, li teqlərinə. Əslində bunu biz birbaşa A ilə də yaza bilərik hidrin içərisində. Heç belə ulliyə girməyə də bilərik, amma belə daha mən məsləhət görürəm. Deyirəm ki, ulun içərisində ulun içərisindəki lilərin text decoration əslində colorların birinci dəyişək, birinci görə dəyişilirmi? Color-ı nə eləyək? White eləyək, görə dəyişir bizim colorımız. Bəli, dəyişdi, gözümüzün qabağındadır. Və bunları yan-yana qoyaq. Keçən dəfə biz bunu display, yadızdadır flex ilə eləmişdik. Amma burada float ilə eləyəcək, float left. Yəni, soldan ara getdi bizim. Mən səhv elədim deyəsən. Soldan yığdıq, ya da display ilə eləyək bəlkə. Mənim doğrudan kodlarım hara getdi? Bir dəqiqə. Bura bir dənə. Verək. Hə. Mənim şey yazılarım düşdü şeyə və yuxarı səhifə gizləndi deyə mən overflow-a hidden verdim. Yəni burada görsənsin bizim yazılarımız. Amma iyi fikir verdiniz. Yazılarımız bir-birinin içinə girib, ana səhifə haqqımızda əlaqə səhifələri. Gəlin bunları bir-birindən uzaqlaşaq. Daxildə verən kod nə idi? Padding idi də daxildə bir-birinə, daxildən kənarlar. Mən bura 12, bir də 16 piksel verim. Baxım, görün bu soldan və sağdan içinə doğru necə bir şey verir. Aha, çox belə pis deyil. Ana səhifə haqqımızda əlaqə biraz ayırdı. Bunları özlərini də bir-birindən ayırmaq istəyəndə mərcində verə bilərik. Məsələn, deyirik ki, mərcində mərcin left verək ya da right-dan verək. Sağdan mərcin veririk, yəni bir-birindən kənarlaşdırıq. Onda da 5 piksel versək, məncə çox yaxşı olar. Beləliklə, bir yaxşı bir səhifə düzəltmiş olduq. İndi əsas... Bunları bir-birdə eləmək olar. Necə? Hər menü üçün bir-birdə eləmək olar. Eləmək olar, əlbəttə ki. İndi kim necə istəyirsə, sən necə rahatdır, ondan asılıdır. Mən burada görsünüz nöqtələr var. Nöqtələri yığışdırmaq istəyirəm. Mən nöqtələri yığışdıracağım var şeyim. Onun üçün yığışdırmaq üçün də text decoration deyilən bir əmr var. Nan da ingilis dilində bir sistem, yəni yox deməkdir nan. Yəni text decorationları qurban sənə yığışdır deyirəm. Gözlə görə text decorationlarımız yığışmadı. Yaxşı, nan block var, text decoration block. Yox, olmadı. İndi mən bir dənə onu araşdırım. Bizdə burada text decoration nan şeydi, yazı altdan xətti silirdi. Ullarda necə idi? Qoy bir dənə ona da baxaq. Ull text decoration. Ulda da text decoration-dır da. A, bəlkə onu ula verirlər. Liyə vermirlər. Baxaq. Ull içəndə. Məli, orada yazılıb on ull. Orada ull yazılıb elə. Text decoration-dan. Ull içində yazıb. İndi gəlin baxaq, ullun içərisində text decoration verək. Burandan verək. Görək, ula aiddi o. Yox, ula da aiddi ölmüş. Yəni, görək, bu text decoration, hold remote text decoration from ul. Gözdə görək, bunlar nə deyirlər. Ədə bu, başqa nə eləməyələr. Biz deyil eləmişik də. Maşın üçün içərisində. Bu, A-lara aiddi. Mən lini istəyirəm. Lilərin, nöqtələrin. Ulli text decoration not working on ull. Text decoration işləməyəcək də.
Baxa görək bunlar nə yazıblar? Background text align center. Orada text inline var idi. Mən text decoration inline idi. Nə idi? Background. Siz də axtarın görün nə tapırsınız. Ulum decoration'ı, decoration, ul style'la. Ha, list style'la ula verir, list style. Gən görə işləyir o list style. Style'la. Baxaq, işləyəcək. Ha, işlədi, süper. Demək ki, mən qatışdırdım uşaqlar. Text decoration A'lara aiddir. A'nın text decoration'ındır. Yəni, bu belə getdi. Ana səhifə haqqımızda əlaqə, qəşək. Yəni, hal-hazırda haqqımızda sözün bir dənə qəşək düzəldirik burada. Eşinə. Haqqımızda hərfini bir dənə böyünə eləyirik. Qutarda bizim birinci ana səhifəmiz düzəlir. Prosta bir dənə hoverları yazsaq. Overflow. Mənim. Hə. O, HTML-i bağlamaq üçün kod yazır. Sonra burada da lazım olacaq. Hansı? Hə, sən linki deyirsən, link qoyurduq biz burdan. Yox, bunu mən qoymadım. Dedim ki, kim deyə biz də onu eləyən, hazır elə burdan izah eləyim də ona görə. Onu siz özünüz evdə yazanda düzəldin elə eləyin. Yəni, o cür eləyin, mənə fikir verməyin. Mən burdan yazdım ki, hər şey elə bir səhifədə olsun, rahat-rahat gedək. Sonra burada nə eləmək olar? Bizim menu sətrimiz, fikir versin, saytlardakı kimi qəşək alınır. Məsələn, burada hover eləmək olar. Məsələn, Lee Hover. Görə bunu eləmək olur. Hover bir sən nədir? Hover üzərinə gələndə. Əgər Lee Hover olsa, üzərinə gələndə nə olsun? Məsələn, color. Baxa görə elə işləyir, elə bu. Hər şey birinci yoxlamaq lazımdır. Bəli, işləyir. Görsünüz, üzərinə gələndə qırmızı rəngə çevrilir yazılar. Mən ümumiyyətlə onun içindəki liylərə color white verdik. Mən bunu şey verirəm. Yellow verəcəm. Siz də hansı rəngləri necə istəyirsiniz eləyə bilərsiniz. Yəni, sərbəstsiz. Buna font, keçən dəfə öyrəndiyimiz şeylərdən font size var idi. Font size-a 32 piksel verəcəm. Yekə görsənsin. Yoxa çox yekə görsən də oldu. Siz mənə kimi piksellər verməyin. Mən 32 piksel verirəm. Çox yekə görsənir. Sonra nə eləmək olar? Mədə font family-də dəyişmək olar. Ha, font family-də dəyişmək olar. Düz deyirsən. Font family-ni. Font family, mən bilmirəm. Burada nə var deyək? Komforto yaxşı olur. Font family-də nə var? Fontlarda nə var idi? Arial. Komforto var bir dənə. Arial. Arialı düz yazdım. Arialda yaxşı. Əşin fərqi yoxdur da, yəni birin yazan, o birisini də yaza bilər o heç. Sonra... Ha, yaxşı. Bədingi, burada font family-ni yazdıq. Başqa nə yazmaq olar? Başqa gözəl. Hover-ın işləyək. Üzərinə gələndə background yaransın. Ümumiyyətlə, border yaransın. Bir dənə border verək. Border... border style-ı verək solid. Mən solid verirəm, mən öyrəşmişəm solid verməyə. Siz araşdırın, tapın, görün nə var başqa. Border width var. Border width verirəm 3 piksel. Çox da lazımdır. Başqa 2 piksel. Border color verirəm 2 piksel. Border color 2 piksel verirəm. Mən də nə danışım. Border color nə verirəm? Qara ilə nə gedir? Sarı qara uyumlu. Qara ilə göy yaxşı olar. Göy nədir? Blue? Yes. Olsun blue. İndi baxaq görə hələ nə olur. Yəni, biz işləyirik buradan. Görə hələ birinci nə düzətdik biz burada. Ona baxaq. Kvadrat düzətdik bir dənə. Aha, ana səhifə haqqımızda. Belə bir göy qəribə bir şey yaratmışıq. Arxa fonu dəyişək. Koloru ağ eləyək. Ən yaxşısı mən belə bir fikrim gəldi. Koloru white olsun yazı. Ya da color-ı black olsun. İndi üzərinə gələndə itəcək. Mənim ağıma gəldi neynəmə. Üzərinə gələndə itəcək. Burada da background color verək. Background color. Onu da white eləyək. Məzəli alınacaq indi. Əgər düz fikirləşmişəmsə. Buna baxın.
Baxın, pis deyil. Deyə olaraq. Yəni. Bir də bu header, ha. Bu header hissəyə biraz özünün içərisindən padding verək. Hər tərəfdən 5 piksel versək. Qalxıb düşməsin də. Niyə hər dəfə qalxır belə? Özü görək. Den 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 den. Den den den. Belə maraqlı bir dənə header oldu. Ana səhifə haqqımızda əlaqə, haqqımızda ana səhifə əlaqə. Bir dənə üzr istəyirəm uşaqlar. Mənim buranı kəsərsiniz. Çox çox üzr istəyirəm uşaqlar. Aha. Bizim artıq bura bu menyu sətri yaratmağı öyrəndik. Çox da çətin deyil menyu sətri yaratmaq. Məmməd, sənin o dediyin o responsiv söhbəti var. Onu gələn dərsdən önce işləyərik. Telefon formatına necə düşəcək. Sonra nə qaldı bizim burada? İndi buralara görə bir dənə A'ları da yazaq. O keçən dəfə keçidlər eləmişdi. Görək burada bunları link eləsək nə olar? A'ları bağladıq. A, hayır, F. Hələlik bura bir diyez qoyaq. Baxaq. Hə, burada bir problemli heç nə yoxdur. Bir dənə məsələ A'nın dəyişməməsidir. İl dəyişdi, lu dəyişdi. A'ların özünü tez düzəldək. Ulun içərisindəki, linin içərisindəki A'ya. Text decoration, bax, burada yaranacaq. Çünki səhv eləmirəmsə, text decorationimiz getdi. Liyə də deyək ki, ah, u li hover olanda A'nı dəyişək buradan. Burada da bir dənə bunu belə eləyək. A'mız çox balaca gəldi, yox. Heç belə də, belə də yaxşıdır. Belə yaxşıdır. Belə daha qəşəkdir. Mənə kimlərsə yazır. Aha. Mən qoy, telefonu bir dənə üzrəm. Səssizə qoyun, bunları yazmasınlar mənə. Videoda montaj deyərsiz, bir an kəsərsiz. Montajda keçmək olar. Ha, niyə bu? İmkan verir. Səssizə. Qoydum, şükür Allah səssizə. A'nı... A bizə biraz problem yarattı, yox. A mavi elədi də. Onu sarı eləyərik də. Okey. Bu no problemdir. Yaxşı, A'nın color'ı nə idi? Color'ı biz ümumi color verək, yellow verək, yellow. Red vermişdik yadımızdansa, reddir. A'nı da təzdən qaytaraq özünə. Red verməmişdik, yellow vermişdik. Səhv eləmirəmsə, yellow. Üzərinə hover alanda qara olurdu, düzdür mü? Qara olurdu. Qara olmasın, qara olsun deyə bir dənə yazacaq ki, A nöqtə deməli... A, iki nöqtə. Over yazaq elə belə birbaşa. Black olsun da color-ı. Color black. Hə, su. Dərdimizi həll elədik. Yəni, problem deyil. Üzərindən də çəkəndə maraqlı bir şey alındı. Nəysə, bu bizlər qaldı bir dənə bunları haqqımızda səhifəsini düzəldək. A, ona da hayrif, hələlik hara gedəcəyini bilmirik. Hansı səhifəyə gedəcəyini bilmirik. A'nı bağladıq. Bunu da buradan A'nı bağlayaq. Haqqımızda səhifəsi beləcə getdi. Əlaqə səhifəsi hayrif bərabərdir. Diyez. Səhv elədim, səhv eləmirəmsə. Əlaqə səhifəsi. Siz də məni kimi yazmayın, əsas odur. So. Yəni, aha. Pis deyil. Necə, nə fikirləşirsiniz? Yəni,
aslında animationları yoxdur deyə biraz pis görsən. Ha, animationları zamanla yazmaq olar. Animationları. O da zövqdən, arzudan asılıdır. Mən əslində çox da animation yazmağın tərəfdarı deyiləm. Animationı nə harda yazmağa tərəfdarıyam. Sayt açılanda məlumatlar belə gəlir yavaş-yavaş. Nə sürüşsün? Hə, yavaş-yavaş. Ya da saytı fırladıqca məlumatlar gəlir yavaş-yavaş. Sanki bir göz yanılsaması yaranır orada. Və orada animation işə yarayır. Amma belə çox kod yazmaq lazım. Belə yavaş-yavaş böyüsə eləsə. Hə, yavaş-yavaş. Mən bilən buna animation duration verirlər. Belə bunu burada da yazmaq olur. O hover olanda duration verirsən deyəsən. Animation duration 2s. Səhv eləmirəm sən. Yox. Müəllim onu yazdı. O bugünün dərsi deyil, yəni onu mən bura salmıram. O bilsə nədir? Yavaş-yavaş olmaq, dönmək, kvadratlar yaranmaq. Onu mən sizə göstərərəm nümunələri. O bilsən, məsələn 3D fiqurlar düzəldirsən oyunla, övrələtdirirsən, fırlayırsan. Belə maraqlı şeylər eləmək olur animasiyonda. İnternetdə də Məmməd bilərsən də doludur nə qədər elə CSS-dən istifadə edərək şey yazmışsan. Siz də baxa bilərsiniz internetdə. Prosto yəni bu günləri bilən menyu sətrini necə düzəldirlər təxminən də ilkin məlumatları öyrəndi. Mən nə edim indi burada? Yəni bir header yaratdım burada. Və o header-in içərisində də bir ul-dan istifadə elədim, siyahıdan istifadə elədim və ana səhifə adınızla əlaqə. Standart olaraq sayt yaradanda belə bir şeylər olur. Yəni bəsit öz saytımızı yaradacaq gələcəkdə, yəni zamanla keçdikcə front-endimizi bitirəcək. Və orada mən nə yaratdım? Başladım yazdım overflow hidden, çünki arxa fonu bayaqlar gördünüz, yazını yazan kimi gizləndilər. Onu düzəltdim. Background color verdim ki, arxa fon bütövlükdə qara olsun. Padding verdim içinə doğru ki, yazılar biraz uzun uzatsın. Sonra lead taglərində nə etdim? Rəngini dəyişdim. Float left bizə nəyə kömək elədi? Float left bizə bir-bir düzülməyə kömək elədi. Keçən dəfə yadınızdadır, biz onu display blokla, display flexlə yığmışdıq, flex eləmişdik. Amma indi onun yerinə float leftdən istifadə elədi. Yanları bir-bir yan-yana düzdü, alt-alta düzmədi. Sonra onlar bir-birindən çox yaxın idi deyənə padding verdim, marginlərin verdim. Mən ürəyim istədi. Text decoration block bizdə işləmədi. Bu kodu ona görə də silirəm. Font size verdim və font family verdim. İndi görək, heç bir fərqi yoxdur. Sonra list style-ından elədim. Ulun o nöqtələri var idi, yumrular. Onu yox elədim və linin üzərinə gələndə nə yaransın onu elədim. Hover bizə nəyə kömək elədi? Onun üzərinə gələndə nə baş versin onu göstərdi. Və uli a, burada da a-nın text decoration-ından elədim ki, mavi xətt link kimi görsənməsin və onun üzərinə də gələndə rəngin qara olsun. Yəni belə şeylər eləyə bilərsiniz. Məncə bu günlük bu qədər kifayətdir. Sualı olan var? Məllim, o font family niyə yazdınız font family? Məmməd denən? Yazıq. Rasim, bir sən nədir o? O şey var, Word-də baxmısan, görmüsən... Nə Times New Roman, Arial, Calibrizad. Bəli. Onlardır, font familiya onu göstərir, yəni hansı font ailəsinə aiddir. Arial verdim standart olaraq, yəni ki, nəyə yaradığını öyrənədə, yazının stilini dəyişdi. Orada cürbəcür var. Sans Şerif var, səhv eləmirəm sizə burada. Görək, Sans Şerif var. Sans Şerifdə də başqa dəyişmədir ki, düzəməli də dəyişə bilir ki. Arial daha yaxşıdır. Şans Şerif. Sı böyülə olmalıdır. Nəsə, Arialdan başa düşək bəsti qalanı. Arial daha yaxşıdır. Sonra başqa sualı olan var. Miri, başa düşdün.
Miri yəqin ki, çox güman bu gün biraz çətinlik çəkər. Mirinin ilk günüdür. Nəysə, sualınız yoxdursa bunu evdə qurarsınız. Evdə qurun. Baxaq görək nə olur. Beşinci gündə məktəbdə görüşək. Bunu daha da təkmilləşdirək. Bir də sizə şey... Mənim... Aha. Bəli, sözünüzü mən söyləyərəm. Yaxşı, çox sağ ol. Rasim şey, bu sizə tapşırmışdım Novruzla bağlı. 11 dənə hazırlayarsınız. Bu həftə onu təqdim eləyək əlişimizi o HTML-in içərisində. Məmməd, sən də şey elə. Hazırlaya bilərsən də Rasim. Mən çalışaram, baş işmədim yer olsa sizdən sonra. Hə, deyərsən, mən bir gün əvvəlçimiz, iki gün əvvəldən atın, onu təqdimata çevirin. Məmməd, sən də Python-da bir şey yazarsan da, Python-da riyaziyyatla bağlı kvadrat təmininin həll edilməsi və yaxud da düzgün sübucağını. Yəni, başa düşməsən, ikinci gün mən yaxınlaş, sənə başa salacağım. Hə, necə mən anlamadım. Hə, çünki sən də istəyirəm ki, gələsən orada. Python-da nə lazım? Hə, Python-da hazırlayarsan bir dənə proyekt, vəsio. Bu qədər. Sualı olan varsa desin ya da sonsuza, deyək ki, sussun. Susmaq seçdiniz. Onda görüşərik 5-ci gün. 5-ci günə qədər bunlara təkrar təkrar. Kodu belə eləyin də. Kodu yazın təkrar təkrar. Dəyişdirin, silin. Baxın görün nə olur da. Yəni, bunu tətbiq eləyərək öyrənmək olur. Yəni, belə, mən də əzbərləməmişəm də. Gördüyünüz kimi, ora bura da baxıram arada. Çünki əzbər bilmirəm. Mən əzbər bilməyə də ehtiyac görmürəm hələ ki. Yəni, bir yerdə onu öyrənirik. Bu qədər. Sağ olun. Sağ olun. Sağ olun. Hələlik.